Salam əziz izləyicilərimiz, hər birinizi xoş gördük. Mən Fiz Tədris Mərkəzinin kimya müəlliməsi Lalə Əliyeva. Biz bugün sizinlə kimyanın ilk anlayışlarından, kimya formulları üzrə hesablamalar mövzusu ilə tanış oluruq. Bizim bu videomuz həm abituriyentlər, həm müəllimlərin işə qəbuluna hazırlaşanlar və eləcə də sertifikasiya imtahanına hazırlaşanlar üçün nəzərə tutulmuşdur. Videomuzu bəyənərək kanalımıza abunə ola bilərsiniz və həmçinin digər insanların da faydalanması üçün videomuzu paylaşa bilərsiniz. Nəhayətində baxaq dərsimizə. Şəkildə nə görürük? Bu şəkil sizə nəyi başa salmaq istəyir? Bu şəkil bizə atomu göstərir. Şəkildəki atomdur. Yaxşı, sual olunur. Atom nədir? Atom deyəkdə nə başa düşürsünüz? Kimyəvi formullar üzrə hesablamalarda biz hər hansısa bir birləşmələrə uyğun olan elementlərin atomlarının say nisbətlərinin hesablanmasına baxacaq. Onların hər biri nisbi və yaxud da ki, nisbi molekul kütlələrinin hesablanmasına baxacaq. Və atom nə idi? Atom maddənin kimyəvi cəhətdən bölünməyən ən kiçik hissəciyidir. Daha da dərinə getsək, baxırıq şəkilimizə. Atom müsbət yüklü nüvədən və onun ətrafında fırlanan mənfi yüklü elektronlardan ibarətdir. Nüvə, nüvədə nə yerləşir? Proton, müsbət yüklü proton və yüksüz olan neytron. Onun da tərəfində nə? Elektron yerləşir. Daha da dərinə getsək, bizə proton və neytronun cəmi nəyi verir? Təbii ki, kütlə ədədini verir. Hər bir atomun özünə məxsus kütlə ədədi olur və hər bir atom bir-birindən kütlə ədədlərinə görə, kütlələrinə görə fərqlənirlər. Misal üçün, deyirik ki, atom nə ola bilər? Oksigen atomu ola bilər, karbon atomu ola bilər, hidrogen atomu ola bilər və s. Bir çox biz atomları misal göstərə bilərik. Təkrar edirəm, atom maddənin kimyəvi cəhətdən bölünməyən ən kiçik hissəciyidir. Bəs kütlə ədədi nə idi? Kütlə ədədi hər bir atomun proton və neytronlarının kütlələrinin cəmi adlanırdı. Bəs nisbi atom kütləsi nədir? Nisbi atom kütləsi onun təbii izotoplarının orta atom kütləsinin atom kütlə vahidinə olan nisbəti ilə müəyyən olunur. Düsturu bu şəkildə bizə göstərilir. Bəs yaxşı, nisbi atom kütləsini bildikdən sonra nisbi molekul kütləsini də öyrənməliyik, elə deyil? Emir hərfi ilə işarə olunur. Maddə molekulunun atom kütlə vahidi ilə ifadə olunmuş kütləsinə deyilir. Bəs yaxşı, molekul nəyə deyilir? Molekul maddənin kimyəvi xassələrini və tərkibində özündə saxlayan ən kiçik hissəciyidir. Atomla molekulun fərqi nədən ibarətdir? Deyə bilərik mi? Qısaca olaraq deyə bilərik ki, biz molekullar atomlardan təşkil olunmuşdur. Nədir kimyəvi formul? Maddə tərkibinin sabitliyi qanunu. Baxın, biz kimyada kimya formullarla tanış oluruq, öyrənirik. Bütün maddələrin kimya formulu olduğunu bilirik. Bir maddənin, misal üçün, sadə bir misal deyə bilərəm. İnsanların adı olur. İnsanlar adı ilə tanınır. Misal üçün, mənim adım Lalədir. Və bütün maddələrində hər birinin kimyəvi formulu olur ki, bu formulu bilən zaman ilk baxışda biz bilirik ki, bu hansı maddədir. Maddə tərkibinin kimyəvi işarələr və indekslər vasitəsilə şərti, yazılışı kimyəvi formul adlanır. Misal üçün, baxın, kuprum klorid. Bu kimyəvi formuldur. Elementin işarəsinin sağ tərəfində aşağıda yazılan və atomların sayını göstərən ədədə nə deyilir? İndeks deyilir. Və kimyəvi formulların və kimyəvi işarələrin qarşısında yazılan ədəd isə nə adlanır? Əmsal adlanır. Tərkibin sabitliyi qanunundan biz danışsaq, ilk öncə biz Joseph Liu Proust-dan danışmaq istəyərəm ki, sizə fransız kimyacısıdır. 1799-cu ildən 1806-cı ilə qədər olan dövrdə müxtəlif oksidlərin, sulfidlərin və başqa maddələrin tərkibini tədqiq etmişdir və nəticədə kimya birləşmələrinin tərkibinin sabitliyi qanunu kəşf etmişdir. Nədir tərkibin sabitliyi qanunu? Hazırda maddə tərkibinin sabitliyi qanunu belə ifadə olunur. Alınma üsuluna asılı olmayaraq,
moleküller quruluşlu kimya birləşmələrinin tərkib və xassələri hər zaman sabit olur. Moleküller quruluşlu maddələrin tərkib və xassələrinin dəyişməzliyi barədə olan bu qanun kimyanın əsas qanunlarından biridir. Lakin qeyri-moleküller quruluşlu bir çox birləşmələr üçün bu tərkib ödənmir. Yaxşı, nəhayətində gəlirik kimya formula görə hesablamalar. Misal üçün, bizə maddənin kimya formulu verilib. Su H2O şəklində yazılır. Baxırıq. Təsəvvür edin ki, bu, sadə dildə desək, bir insanın adını veriblər bizə. Baxın, H2O yazılır. Deyək ki, bir insan adı verilir və biz həmən o insanın xasiyyətini sayırıq, deyək ki. Elə deyilmi? Misal üçün, maddənin adı nədir? Su. Verilən maddənin bir molekulu. Bir molekul su. Niyə? Çünki bunun qarşısında hər hansı bir əmsal yoxdur. Keyfiyyət tərkibi. Keyfiyyət tərkibi deyilirsə, verilən maddə tərkibinə hansı element atomlarının daxil olduğunu soruşur. Yəni, qısaca biz deyirik ki, suyun tərkibinə hidrogen və oksigen daxildir. Yəni, sayını demirik. Keyfiyyət tərkibində maddənin tərkibinə daxil olan yalnız elementlərdən söhbət gedir. Lakin kəmiyyət tərkibi deyirsə, o zaman biz deyirik ki, su molekulu 2 atom hidrogen və 1 atom oksigendən əmələ gəlmişdir. Və onun da biz nisbətini göstəririk. Baxın, 2-nin 16-ya olan nisbəti ixtisar gedir, 1-in 8-ə olan nisbəti qalır. Daha sonra baxırıq karbon qazına, CO2 şəklində yazılır. Maddənin adı karbon qazı, verilən maddənin bir molekulu, bir molekul karbon qazı. Keyfiyyət tərkibi. Keyfiyyət nə idi? Deyirdi ki, tərkibinə nə daxildir? Karbon və oksigen. Qısaca, kəmiyyət tərkibi deyirsə, o zaman mən deyirəm ki, karbon qazı, məsəl üçün, bir atom karbondan və iki atom oksigendən əmələ gəlmişdir. Daha sonra mən nisbət göstərirəm 12-nin 32-yə olan nisbəti. Niyə 32-yə? Ona görə ki, oksigen 16-dır, vurulur 2-yə 32. 12-dən 32 nəyə ixtisar gedir? 4-ə, 3-ün 8-ə olan nisbəti qalıb. Və danışırıq biz sizinlə kütlə payından. Nədir kütlə payı? Baxın, kimya formuları üzrə hesablamalarda biz bu düsturları öyrənirik, əzbərləyirik ki, bizim üçün işləmək daha asan olsun. Elementin nisbə atom kütləsinin formuldakı indeksinə olan hasilini maddənin nisbi molekul kütləsinə bölünməsindən alınan qismətə həmin elementin kütlə payı deyilir. Kütlə payı omega hərfi ilə göstərilir. Ayır element vurulsun N və emir maddə şəklinin faiz deyirsə, o zaman eyni qaydada yazılır və bilirik ki, biz faizimiz 100% ilə göstərilir. Onun üçün biz 100 də vururuq onu 100-ə. Daha sonra kütlə payından danışsaq, kütlə payı nə qədər olur? 0, 1 və ya 0, 100 arasında qiymət alır. Məsələyə baxırıq. H2SO4 sülfat turşusunda hidrogenin kütlə payını hesablayaq. Gəlin hesablayaq. Aha, deməli, baxırıq. H2SO4-ün ümumi kütləsini gəlin hesablayaq. Hidrogen 2, plus kükürt 32, plus oksigen 16, 16-nı vuruq 4-ə, 64. Cəm neçə edir? 98 edir. İndi bizdən nəyi soruşur? Hidrogenin kütlə payını soruşur. O zaman mən hidrogenin kütləsini, yəni ayır element 2 bölünsün. N nəyi göstərir? Onun əmsalının sayını göstərir. Nəsə var? Yox. Deməli, vurulsun 1 bölünsün. Nə? Emir H2SO4, yəni 98, bu omega bərabərdir. Aha, vurulsun 100%. Və bunu biz hesablayanda, deməli, alınır 2,4%. Bu qədər bəsit. Biz nə edirik? Yəni, ayır elementin ümumi maddənin kütləsinə olan nisbətinin faizli ifadəsini etdik. Yəni, 2-nin, hidrogenin ümumi 98 olan nisbətini götürdük, 100%-ə vurduq, həbər hesablamamızı etdik, göstərdik. Daha sonra biz baxırıq növbəti sualımıza. Məsələ verilib bizə, mis 2 oksiddə və susuz sodada
elementlərin kütlə nisbətinin hesablanmasını istəyir bizdən. Mis oksid necə yazılır? Baxın, bu şəkildə yazılır. Bəs yaxşı, susuz soda necə yazılır? Susuz soda isə bu şəkildə yazılır. Aha, bizə nə istəyir? Bizə istəyir ki, elementlərin kütlə nisbətini hesablayın. Gəlin hesablayaq. Yaxşı. Misin ümumi kütləsi neçədir? 64. Neçəyə nisbət? Oksigen neçədir? 16. Bu ixtisar gedir neçəyə? 4-ə qalır. 4-ün 1 olan nisbəti. Daha sonra baxıram, natriumun kütləsi neçədir? 23. 23 vurulsun 2 bölünsün. Karbon neçədir? 12. Daha sonra oksigen 16. 16-nı vuruq 3-ə. 48. Yaxşı. Burada bərabər mən yazmayım. Aha. Və biz bunu nə edirik? İxtisar edirik. 2-yə. Baxın, 2-yə ixtisar etsək. 23-ün 6-yə və 24-ə olan nisbəti qalır. 6-nə 24-ə ixtisar eləmək olmaz. 3-ü də getməlidir ixtisar. Daha sonra biz kimya formularının çıxarılması ilə tanış oluruq. Onların hər biri bir qaydadır. Hər birini məsələlər üzərində göstərirəm ki, siz dərk etmiş olasınız. Gəlin baxaq. Maddə tərkibindəki elementlərin kütlə payı verildikdə kimya formularının çıxarılmasından söhbət gedir. Söhbət nədən gedir? Tərkibi 0,4 kükürtdən və 0,6 oksigendən ibarət olan oksidin formulunu müəyyən edin. Gəlin müəyyən edək. Deməli, mən burada yazdım. Aşağıda yazdım mən. Misal üçün, yazaq ki, X kükürt, Y oksigen yazdıq. Yaxşı. Mənə nə verilib? 0,4 kükürt verilib, elə deyilmi? Mən bunu faiz verilibsə, mən bunu faizlə göstərmək istəyirəm. Mən 0,4-ü 40 kimi göstərirəm. Yaxşı, bəs kükürtün özünün kütləsi nə qədərdir? 32. Elə deyilmi? Yaxşı. Oksigen az öncə nə idi? 0,6. Yəni 60. Yaxşı, oksigenin öz kütləsi nə qədər idi? 16. Bitdi. Mən bunları ixtisar edirəm. Burada qalır. Deməli, 1,25. Nəyə nisbəti? 3,75-ə olan nisbəti. Bunlar da nəyə ixtisar gedir? İxtisar edirik. 1,25-ə gedir hər biri. 1-in 3-ə nisbəti. Deməli, kükürdümüzdən 1 dənədir, oksigenimizdən isə 3 dənədir. Bitdi, mən artıq formulumu tərtib etdim. Baxırıq ikinci məsələmizə. Görək ikinci məsələmizdəki tapşırığımızın həlli, yəni hesablamamız necə olur? Kimya formularıdır. Hesablama əslinə qalsa ən gözəl hesablamalar sayılır. Mən təmizləyim və biz baxaq növbəti sualımıza. Aha, tərkibində elementlərin kütlə nisbəti, kalsium, karbon və oksigenin 12 şəklində verilib. Və bizə deyir ki, bu birləşmənin formulunu müəyyən edin. Gəlin müəyyən edək, burada nə var ki? Deməli, şərt burada verilib, mən daha aşağıdan yazmıram. Mən nə yazıram? Baxın, mənə veriləni hər zaman birinci yazıram. Mənə veriləni hər zaman birinci yazdım. Daha sonra əlimdə olan məlumatlara əsaslanıram. Kalsiumun kütləsi nə qədərdir? 40. Nisbətdə qoyaq aralarında. Daha doğrusu, nöqtə virgül oldu. Aha, nisbət. Deməli, karbon 12. Oksigen isə 16 şəklindədir. Və mən bunları nə edirəm? İxtisar edirəm. Deməli, 4-də 1 nə qalır? 0-də 25. Bu da 4-də 1-dir. Bu da 0-də 25. Daha sonra 12-nin 16-ya olan nisbəti. Bu isə 0-də 75 şəklində göstərilir. Yaxşı. Bunların hər biri nəyə ixtisar gedər? Elə hər biri 0-də 25-ə ixtisar gedər. O zaman necə olar bizim ümumi formulumuz? 1-in 1 və 3 nisbətində. Və mən
artıq formulumu tərtib edə bilirəm. Kalsium, karbon və oksigendən ibarət formulum var. O zaman kalsium, karbon, oksigen 3 şəklində mənim ümumi formulum əmələ gəldi. Bəli, bizim sizinlə öyrənəcəyimiz mövzumuz bu idi. Yəni, biz sizinlə bu dərsdə yalnız hesablamaları öyrəndik, qaydalarını öyrəndik. Baxın, bu şəkildə də biz yenə də eyni şeylərə baxırıq, eyni düsturlara baxırıq. Kütlə payının hesablanması omega hərfinə göstərildi. Mürəkkəb maddə elementlərinin kütlə nisbətinin hesablanması deyilirsə əgər, biz ayırları bilirik. Daha sonra 40-ın, baxın, kalsium SO4-ün, kalsium sulfatın bizə ümumi formulu verilib və biz onun kütlə ədədlərini yazırıq hər birinin. Daha sonra ixtisar edirik. Bizim ixtisar etmə hüququmuz vardır və elementin kütlə payına isə maddənin kimyə formulunda çıxarılmasına bağlı az öncə biz sizinlə işlədik, məsələmizin həllinə baxdıq. Lakin biz bundan sonraki videomuzda tapşırıqlarımızın həllinə baxacaq, yəni test toplumumuzun həllinə baxıb daha da dərindən mövzumuzu dərk etmiş olacaq. Bizim dərsimiz bura qədər idi. Biz dərsimizin sonuna gəldik. Əgər siz də kimyadan əyani dərslərimizə qoşulmaq istəyirsinizsə, Fiz Tədris Mərkəzindən 055-527-5599 nömrəsi ilə əlaqə saxlayıb qeydiyyatdan keçə bilərsiniz. Bizi İnstagramdan altdan xət Elm TV altdan xət şəklində izləyə bilərsiniz və həmçinin Telegramdan Fiz Tədris Mərkəzinin səhifəsini taparaq oraya qoşula bilərsiniz və siz orada kimyadan ödənişli sınaqlarda iştirak edə bilərsiniz. Sağ olun, hələlik.